Karşı tərəfin susturulması zamanı ordumuz bir əskərini şəhid verib. 18 yaşlı şəhidimiz əskər Nihat Rəhimli bugün Hacıqabul rayonunda torpağa tapşırılıb. Mərasimdə Müdafiə Nazirliyinin rəsmiləri də iştirak edib. Allah rəhmət eləsin. Ateş! La doldur! Ateş! 18 yaşlı şəhid əskər bugün Hacıqabul rayonunda torpağa tapşırıldı. Dəfn mərasimində şəhidin doğmaları ilə yanaşı Müdafiə Nazirliyinin yüksək rütbəli zabitləri, şəhidin xidmət etdiyi hərbi hissənin komandir və əskər heyəti, Şirvan şəhər və Hacıqabul rayon icra hakimiyyəti başçıları, ictimaiyyət nümayəndələri iştirak edirdi. Allah rəhmət eləsin. Şəhid dəfn edildikdən sonra Azərbaycan bayrağı əmanət kimi onun qardaşına təqdim edildi. Təqdim eləməklə bunu göz bəbəyi kimi, şan şöhrət kimi qorumaq. İyul ayında hərbi xidmətə başlayan əskər Nihat Rəhimli dünən Ağcabədi rayonunun Yuxarı Qiyamədinli kəndi istiqamətində düşmənlə döyüş toquşmasında həlak olub.